Əsəf müəllim, bayaqdan məşq prosesinizi izləyirəm. Çox maraqlıdır. Qız hara, qılınç hara? Bilirsiniz, aslanın erkəyi dişisi olmaz. Bu səbəbdən Azərbaycan mentalitetinə uyğun olaraq, qılınc bizim qanımızdadır, döyüş bizim qanımızdadır. Bizim həcərimiz olub, yəni nəbimiz olduğumuz ki, həcərimiz də olmuşdur. Burada övladlarınızdan qılınc oynadan var mı? Deyim sizə ki, övladımdan var mı desək, biraz şey olar, geniş desək, mənim 3 qızım da artıq qılınc oynatma idmanlarıyla məşğuldur və onlardan elə dediyim 2 qat Azərbaycan çempionu, 3 qat Bakı çempionu elə öz böyük qızımdır. Gördüyünüz bu qızlar doğma bacıdırlar və idmanda atalarının yoluna davam etdirirlər. Nibar, ilk öncə səninlə başlamaq istəyərəm. İdmanın gəlişi necə oldu? Bizə idmana atamız birinci dəfə gətirmişdi. O da ki, çünki çoxdan da məşğul olub və o indiyə qədər biz idman ola mən 1-6 aydır məşğul olan bu idman növü ilə və indiyə qədər biz nə nail olmuşuq, atamızın sayəsində olmuşuq və o da bizi elə bir hər addım-addım yuxarı qalxızmayıb. Demək olar, biz pləkanlara hər dəfə atlanmışıq və ona görə onun sayəsində biz, mən məsələn, 3 qat Bakı çempionuyam, 2 qat Bakı Azərbaycan birincisi olmuşam. Məryəm, sənə qılınc oynatmaq nə cəlb elədi? Bu idman növünə fiziki güc, zəriflik, hamısı bir yerdə toplanıb və buna görə də mənə qılınc oynatmaq idman növü mənim çox xoşuma gəlir. O cəlb eləyir mənə. Bəs məktəbdəki dostlar bunun oğlanların sənə qarşı münasibəti necədir? Belə sədəli idman növündə oynamağa görə. Yaxşılar, amma biraz qorxurlar. Üç bacı üçünüz də qılınc oynatmaq ilə məşğul olursunuz. Yəqin ki, yarışlarda bir-birinizə rəqibsiniz. Bəli, elə vaxtlar olur. Biz bəzi yarışlarda bir-birimizlə polfinala, finala düşmək üçün vuruşuruq. Və bəzi zamanlarda birimiz odur, o birisi də o birisimiz. Amma heç vaxt bir-birimizdən küsmürük. Biz həmişə mehriban qalmağa çalışırıq. Nərmin, qılınc oynatma idman növü ilə məşğul olan insan birinci bunları bilməlidir. Bu isə ruçkadır. Buranı sadəcə belə tuturlar. Amma pistoletdə isə biz belə tuturuq. Pistoletin şey hissəsi də var, lastıçkası da var. Onda bu hissədə bir dənə yer var. Orada barmağı ikisi yuxarıda qalır, ikisi aşağıda. Belə də hamı qılınc oynatmaqla məşğuldur. Asəf müəllimin qızları da, qardaşı qızları da, hətta həyat yoldaşı da. Amma ailədə olduğu kimi, burada da son söz, son qərar Asəf müəllimindir.